Hamza salam yoldaşlar. Bugün artık web'e başlayarak normalde Spring'e başlamalıydık ama Spring'e başlamamız diye benim sözüm. Başlamamıştan evvel network'le əlaqəli, yani şəbəkə axını ilə əlaqəli bir iki dənə şey bilməyimiz lazımdır. Bunlar nədir? Məsəl üçün request nədir? Response nədir? Client nədir, server nədir, status kodlar nədir? Əsas bunları bilsək məncə bəs eləyər. Yəni nəticədə sistem administratoru, şəbəkə administratoru filan o sahə ilə gedmirik də. Əsas anlayışlar bilsək bəs eləyər. Okey yoldaşlar. Bir dənə sürətli şəkildə başlayaq. Mən istəyirəm birinci sizə izah edeyim. Request nədir? Response nədir? Ondan sonra keçərik client server arxitekturasına. Deməli yoldaşlar, ən lori şəkildə gedəcəm ki, beyninizdə canlansın da bu request response nə deməkdir. Baxın, girirsiniz browserə, Firefox-a və Chrome-dan girirsiniz browserə. Tutaq ki, hər hansı bir sayt aça bilərsiniz də. Məsələn, Google-a aça bilərsiniz. Məsəl üçün deyirəm, HackerRank-a aça bilərsiniz bu qaydada. Mən gəlib tutaq ki, Google-a girmək istəyirəmsə və yaxud HackerRank-a girmək istəyirəmsə, mən gəlib google.com yazıb enteri basanda, baxın, enteri basanda fikir verirsiniz, burada yüklənmə gedir, load gedir. Bu zaman nə baş verir? Bu zaman nə baş verir? Mən bir daha bunu sileyim. Bu zaman səhv çəkdim. Kompüteri bilə çəkin. Bu zaman mən öz kompüterimdən, bu mənim kompüterimdir. Baxın, bu Hüseyindir. Əllər biraz belə oldu, neysə. Bu mənim. Mən öz kompüterimdən gəlib google.com yazıram və enter düyməsinə basıram. Və mən google.com saytına müraciət edirəm. google.com saytına müraciət edirəm. Müraciət edirəm hara? google.com-a. Yəni ki, mənim google.com-a girməyim üçün mən google.com-a müraciət edirəm. Yəni ki, sorğu göndərirəm. Yəni ki, request göndərirəm. Bunu artıq biz sorğu yox, sorğu göndərirəm, yox, request deyəcək. Request sorğu göndərmək deməkdir. Mən deyirəm ki, google.com yazıb enter basanda mən bura google.com-a göndərirəm request. Google.com-a request göndərən zaman, sorğu göndərən zaman enter basıram, səhifəm açılır. Səhifəmin açılması nəyin nəticəsində baş verir? Mənə bir cavab gəlir ki, bu səhifə açılır da. Google.com mənə cavabı qaytarır. Və bu cavaba da deyirik ki, biz response. Cavab demirik də, bunu ingiliscə terminlərdən istifadə eləmək lazımdır. Buna da deyirik response. Request response budur. İndi biraz daha advanced şəkildə izah eləyəcəm. Yəni artıq client server dilində danışacağam da mən. Client server dilində danışacağam. Baxın, bu biz, yəni biz google.com-a nəyinə müraciət edirik? Browser vasitəsilə müraciət edirik. Biz google.com-a müraciət elədiyimizə görə biz adlanırıq client. Yəni bizim browserimiz. Vaxt bizim kompüterimiz əslində browser deyilir. Çünki biz browersiz normalda müraciət edə bilmirik axı. Bizim browserimiz gedir nə? Client. Client. Və client-dan əlavə bir dənə də server var. Server nədir? Mən bayaq dedim ki, google.com-a müraciət edirik. Də biraz lori dildə başa saldım. Əslində biz google.com-a yox, Google şirkətinin hər bir nüfuzlu şirkətin və yaxud hər bir müəssisənin belə deyək də öz şəxsi serveri olur. Və o serverin içində application olur. Yəni server nədir? Serverin normal kompüterdən bir fərqi yoxdur. Sadəcə olaraq serverin normal kompüterimizdən fərqi odur ki,
Məsəl üçün Google-un serveri. Onun parametreleri, tutaq ki bizim normalde kompüterimiz 16 RAM'dırsa. Məsəl üçün Google-un serverleri, bu yekə serverler oldu, bu otaqlarda belə iri iri. Onların RAM'ı tutaq ki deyirəm olur gigabaytlarla, terabaytlarla, bu formada olur. Yəni onlar öz içində o serverin funksiyasında da prosto bir dənə application saxlayır. Məsəl üçün Google şirkətinin bir dənə serveri var, orada bir dənə server qoyubdur və bu serverin işi nədir? Google saytının elə bir ki Google saytının application-ını saxlayır. Google saytının application-ını saxlayır. O da bir kompüterdir. Sadəcə olaraq o böyük bir kompüterdir də belə deyək. Bu formada böyük bir kompüterdir və parametreləri daha yüksəkdir normal kompüterin nəzərən. Məsəl üçün bu özündə saxlayır google.com application-ını, Google application-ını. Tutaq ki, google.com'dan başqa YouTube da Google'un tərkibində gelir, onu da Google yaradıbdı. Başqa bir serverlər var, bu da YouTube'dur. YouTube'un da öz şəxsi serveri olur. Yəni ki, biz, sözün qısası nəyi demək istəyirəm? Google.com'a müraciət eləyəndə, əslində google.com'a yox, Google'un serverinə müraciət edirik. İndi bunların hamısını silirəm. Bu formada yenidən çəkəcəm. Son variantını bu formada silirəm. Belə. Dedim ki, mən burada client-am. Mən client-am. Google.com-a girmək istəyirəm. Onun üçün də sorğu göndərirəm. Yəni, biz buna dedik request. Request. Google'un serverinə müraciət edirəm. Google'un serverinə müraciət edirəm. Səhv yazdım. Google'da bu formada. Və bu Google mənə bir cavab qaytar. Bu cavabı da deyir ki, response. Və bu responsun nəticəsində, səhifəm açılır. tutaq ki, mövcud olmayan bir sayta girməyə çalışsa. Məsəl üçün, Google... Belə bir şey yazıram da bu formada. Fikir verirsiniz, respons qayıtmadı mənə. Yəni, cavab uğurlu olmadı. Cavab uğurlu olmadığına görə mənə bir nəticə qayıtmır. Ona görə də səhifəmdə heç nə açılmır bu formada. Deməli, request nədir bildik, response nədir bildik, client nədir bildik, server nədir bildik bu formada. Client qısacası nədir? Serverə müraciət edən browserdir. Yani client bunun üçün var, yəni busy client. Server isə bir dənə normal kompüterin heç bir fərqi yoxdur. İçində bir application saxlayır, yəni bir proqram saxlayır. Biz elə bir ki, o proqrama müraciət, o serverə müraciət edərək cavab alırıq. O cavabın nəticəsində deməli, çapa veririk. Çapa vermirik, nəticəmizi ekranda görürük. Deməli, yoldaşlar, bu dediyə sorğu gedir, cavab gəlir, yəni request gedir, response gəlir. Bu response gələn zaman status kod deyilən anlayış var. Status kod necə yazılır? Status kod bu formada. Status kod anlayışı var. Status kod nədir? Biz hər hansı bir serverə request göndərən zaman bizə normalda response gəlir. Uyğun responsa görə status kodlar olur. Məsəl üçün deyirəm, status kodların yəni dəhşət çox növləri var. Normalda onların hamısı bir rəqəm saxlayır. Baxın, status kod 405, 500, 403, 401, 302. Bunların hamısının özünə məxsus mənaları var. Yəni, bilən belə eləyək. Bu MDN-dən baxa bilərsiniz, developer Mozilla-dan. Hər bir status kodun mənası nə deməkdir? Baxın, normalda 100-200 arası, 200-300, 300-400, 400-500, 500-600 arası status kodlar olur. Məsəl üçün, uğurlu status kod, uğurlu responslar, yəni serverdən uğurlu cavab gələrsə, 200 ilə 300 arasında olur. Client, yəni biz tərəfdən baş verən errorlar 400 ilə 500 arasında, server tərəfdən baş verən errorlar isə 500-600 arası error olur. İndi gəlin görək, bunlar nə deməkdir? Bir ikisinə baxaq status kodun. Əgər mən request göndərirəmsə, tutaq ki, Google'a request göndərirəm və Google mənə respons qaytar, səhifəm uğurla açılır. Uğurla açıldığına görə bu status kodumuz bizə qaytarır OK.
Okey, hardan bilə bilərik? Mən gəlirəm, sağı basıram, inspect edirəm. İnspektdə burada yoldaşa network hissəsi var. Baxın, network hissəsi. Burada network-ə girəndə enter basıram. Mənə fikir verirsiniz, 200 gəlir. Status 200 gəlir. 200 nə deməkdir? Okey deməkdir. Yəni ki, gələn nəticə, qayıdan respons uğurludur. 200 bu deməkdir. Daha sonra 200-dən başqa hansı status kodlar var? Məsəl üçün deyirəm, biz hər hansı bir sayta giririk, elə Google-un özündən də tutaq, yeni bir hesab açırıq. Gmail-dən yeni bir hesab açırıq. Biz yeni bir hesab açılan zaman o da bir respons daxil, yəni oradan da bir cavab gəlir. Əgər hesabımız uğurla yaradılsa, bu status kodumuz olur 201. 201-in açması nədir? 201-in açması created deməkdir. Yəni uğurla yaradıldı bu formada. Daha sonra ən məşhurlardan yəqin ki bilirsiniz də 404-ü. 404 status kod 404. 404 not found zad verir. Baxın, hər hansı bir səhifəyə müraciət eləyəndə, əgər o səhifə tapılmırsa, bizə 404 not found status kodu gəlir. Yəni 404 status kodu gəlir. 404-ün də açıqlaması not found deməkdir. Məsəl üçün belə bir şey yoxlaya bilərik. Məsəl üçün deyirəm, network-ə girək buradan yenə. Network. Məsələn, bu formada belə bir şey yazıram. Enter-i basıram. OK, hal-hazırda burada gəlmədi. OK, hal-hazırda ağlıma gəlmir. 404-ü necə əldə eləyə bilərik deyə. Amma ki, yəni 404-ün mənası o deməkdir. Əgər hər hansı bir səhifə tapılmasa, o zaman 404 xətası verir. Yəni not found status kodu. Daha sonra məsəl üçün 403 var idi. Bir dənə görüm, o authorize ilə bağlı idi. Status kod 403. 403. Mən bunu siləyim. Forbidden var idi. Ya forbidden. Okey, baxın yoldaşlar, burada deyir ki 403 status kodu var. 403 status kodun adı gedir forbidden. Deyir forbidden nə deməkdir? Deyir bu status kod server başa düşür ki belə bir səhifə var, amma client-ın o səhifəyə getməyinə icazə vermir. Yəni refuse eləyir də. Türklər demiş, rədd eləyir də. Bizim dildə biz çıxır. Yəni qoymur da client ora girsin. Bu nə ilə bağlıdır? Authorization ilə bağlı, autorizasiya ilə əlaqədardır. Məsəl üçün o nə deməkdir? İndi onu izah eləyəcəm. Bir var authentication. Bir də authorization var. Authorization. Authentication nə deməkdir? Authentication nə deməkdir? Bir dən baxım, onları arada səhv salıram mən. Deməli deyirsən, application is data, for example, in index then behind the compass. Zəqib dən bunu oxuyum gəlin. Okey yoldaşlar, məsəl üçün deyirəm, birinci başlayıram authentication ilə. Authentication nə deməkdir? Authentication o deməkdir ki, məsəl üçün deyirəm, biz giririk HackerRank-a. HackerRank-a tutaq ki, login eləmək istəyirəm. İstədiyiniz sayt ola bilər. Login eləmək istəyirəm. Buradan login deyirəm. Login deyirəm. Burada fikir versinizsə, məndən istəyir login və password, şifrə istəyir də. Login və şifrə istəyir. Buna deyirlər autentifikasiya, yəni ki authentication. Əgər mən e-mail və yaxud parolu səhv yazsam, bir dənə baxaq, görə networkdə göstərəcəkmi. Normalda düzgün girsəm, əlbəttə ki mənə OK verəcək, 200 verəcək. Uğurla hesabımıza giriş eləyəcək. Amma mən gəlib parolu səhv eləsəm, burada səhv yazsam, görə nə verəcək bizə? Bir dənə bura fikir verək, sol aşağıya.
Burada da vermədi, burada da görmədik. Network-də görmürük niyəsə. Normalde burada verməlidir. Baxın, buna deyirlər autentifikasiya xətası. Yəni ki 403 deyirlər də buna. Yəni ki email və yaxud parol səhvdir. Bu authentication deməkdir. E-mail və yaxud parolla əlaqəli, yəni girişlə əlaqəli olan şeylər. Bir də var yoldaşlar, authorization var. Autorizasiya deyirlər də. Authorization nə deməkdir? Məsəl üçün deyirəm, hər hansı bir tutaq ki Instagram'da öz hesabımız var. Instagram'da öz hesabımız var. Hər an öz hesabı olur da. Tutaq ki siz ancaq öz hesabınızda olan postları da, yəni şəkilləri və yaxud videoları silə bilərsiniz. Gedib başqasının belə deyim də başqa adamın şəkillərini və yaxud videolarını silə bilməzsiniz. Buna access right deyirlər də. Yəni ki nə deyirlər ona? Səviyyələr olur da. Ona ancaq kim bacara bilər? Admin bacara bilər də. Instagram'ın adminləri istədiyi userin məlumatını silə bilər. Əlbəttə ki elə bir şey eləməyə haqları yoxdur, amma eləyə bilərlər. Yəni çünki panel onların əlindədir. Bütün sistem onların əlindədir. İstəyən userin şəklini silə bilər, şifrəsini ələ keçirə bilər. Amma ki normal bu admin səviyyəsində olan şeylərdə istifadə edəcək. Bir də var ki biz, yəni ki userlər. Userlər ancaq nə bilir? Ancaq öz hesabını idarə edir. Yəni başqasının gəlib şəklini filan silə bilmir. Yeni bir post əlavə eləyə bilmir. Buna da deyirlər authorization. Belə. Deməli yoldaşlar, bu dərsdə baxdıq request nədir, response nədir, client server nədir, arxitekturasına. Daha sonra status kodlara baxdıq. Bir də authentication-dan authorization nədir ona baxdıq. Məncə bu qədər bəs edir client server arxitekturasından danışmaq. Gələn dərsdə görüşərik. Hələlik.